istismar müddəti 10 ildən çox olan avtomobillərin ölkəyə gətirilməsi qadağandır. Sözü gedən qərarın aprelin 29-unda qüvvəyə minməsi gözlənilsə də, avtomobil bazarına indidən öz təsirini göstərir. Qiymətlər təbii ki, bir baza fərq edir. Biz de çalışırız ki, indirimler eləyək. Yaşı 10 yaşından çox olan avtomobillər əvvəllər çox istənilirdi. İndi hal-hazırda qiymətlərin artımına əlaqədar müştərilər özləri də çaş baş qalıblar. 1000-1500 manat arası qalxır. Bəzi yerlərdə isə qiymətlər sabit olaraq qalır. Avtomobillərin satışı ilə məşğul olanlar deyirlər ki, bu müvəqqəti xarakter daşıyır. Yəni avtomobil idxalı ilə bağlı müəyyən edilən yeni qadağa tezliklə ölkənin avtomobil bazarında özünü göstərəcək. Təbii ki, istismar müddəti keçmiş maşınların nə qədər az olsa o qədər ekologiya da daha yaxşı olar, həm də belə deyək, yeni maşınların satışına da aktiv təsir edə bilər. Bəzi modellərdə ola bilər cüzi qədər ya qalxma yeyimi var, amma ümumi götürəndə yəni qiymət olaraq stabildir. Nəqliyyat ekspertləri isə hesab edirlər ki, yeni qərar Azərbaycanın avtomobil parkının yenilənməsinə və ekosistemin yaxşılaşdırılmasına yönəlib. Köhnə avtomobillərin idxalı durmadan olduqca bu deməli həmin parkın yenilənməsinə maneə törədir. Bu səbəbdən də bu qərarın verilməsi labüd idi. İkinci əl avtomobil bazarında qiymətlərin bir qədər yüksəlməsi gözlənilir. Bu təxminən may ayının ikinci yarısından ola bilər. Faiz nisbətində götürsək bu 3%, 3-5% civarında ola bilər. Yəni qiymətlərin kəskin artması və ya enməsi ümumiyyətlə gözlənmir. Rəsmi statistikaya nəzər salsaq görərik ki, ölkədəki 1 milyon 400 min nəqliyyat vasitəsindən 1 milyon 300 mini minik avtomobilləridir. Onların da 80%-ni yaşı 10 ildən çox olanlar təşkil edir. Bu isə məsələnin ciddiliyini bir daha gündəmə gətirir. Nəzrin Malik, Allahverdi Məmmədov, Sədrəddin Mirzəyev, Tele Səhər.